Hər vaxtınız xeyir olsun. Kanal 13 Nefrində xəbərlər izləyirsiniz. Ölkədə və dünyada baş verən ən son olaylardan anında xəbər tutmaq istəyirsinizsə, kanalımıza abunə olmağı və videoların daha çox insana çatması üçün bəyənib paylaşmağı unutmayın. Akkordun dövlət büdcəsinə 4 milyon 634 min manat ödənilməmiş vergi borcu olduğu açıqlandı. Keçmiş baş prokuror Zakir Qaralovun Akkord Korporasiya Açıq Səhmdar Cəmiyyətinin əsas sahibi olduğu məlumdur. Bu barədə tək Azərbaycan yox, Rusiya mediasında da məlumat gedib. Belə ki, məlumatda Akkord Rusiyanın rəhbəri olan İlqaraciyevin Rusiya Federasiyası vətəndaşlarının külli miqdarda pulunu mənimsəyərək Almaniyaya qaçdığı barədə yazılıb. Amma sən demə Qaralov təkcə korrupsiyadan qazanmırmış, eyni zamanda vergi də vermirmiş. Bu barədə araşdırmaçı jurnalist Hafiz Babalının Facebook şəbəkəsində paylaşdığı məlumatda informasiyalar yer alıb. Belə ki, məlumatı sizlərə olduğu kimi təqdim edirik. Akkord Korporasiya Açıq Səhmdar Cəmiyyətinin kapitalında ex-baş prokuror Zakir Qaralovun dolayı iştirakı varmı bilmirəm. Amma bu şirkətlər qrupunun kapitalına və idarə olunmasına bir vaxt sonra eks vergilər naziri Fazil Məmmədova yaxın olan şəxslər daxil oldular. Müşahidə Şurasının tərkibinə baxdıqda görmək olar ki, vəziyyət heç də dəyişməyib. Dövlət vergi xidmətinin məlumatlarının eləcə də korrupsiyanın hesabatlarının təhlili göstərir ki, onların tərkibinə ən azı 45 şirkət daxildir. Belə ki, onlardan 24-ünün iyunun 18-ni olan tarixə dövlət büdcəsi qarşısında vergilər üzrə 4 milyon 634 min manat ödənilməmiş vergi borcu var. Əli Həsənov vəzifədə olduğundan heç kəs ona və şirkətlərinə toxuna bilmirdi. İndi isə vəzifədə deyil deyə onun şirkətləri ilə bağlı yoxlamalar başlanıb. Bu sözləri Real Partiyasının icra katibi, iqtisadçı ekspert Natiq Cəfərli Toplum TV-yə verdiyi açıqlaması zamanı səsləndirib. Prezident Administrasiyasının ləğv olunmuş İctimai Siyasi Məsələlər Şöbəsinin müdiri Əli Həsənovun ailəsinə məxsus şirkətlərin bir qisminin vergi borcunun ümumilikdə 208 min manat olduğu ortaya çıxıb. Bu haqda İqtisadiyyat Nazirliyi yanında Dövlət Vergi Xidməti məlumat verib. İqtisadçı ekspert Natiq Cəfərli isə bildirir ki, məmurların heç biri indiyə qədər dövlətə vergi verməyib. Ekspert söyləyir ki, Azərbaycanda həmişə vəzifə biznes üçün zireh rolunu oynadığından məmur biznesi daha çox yayılıb. Nəinki normal biznes münasibətləri və bunun Əli Həsənov məsələsində də bir daha öz təsdiqini tapdığını vurğulayıb. Ekspertin fikrincə, yalnız məmurlar vəzifədən getdikdən sonra onların obyektlərində vergi yoxlamaları aparmaq mümkün olur. Əvvəllər əllərindəki güclə bu yoxlamaların qarşısını ala bilirdilərsə, vəzifədən getdikdə bu güc olmadığından heç nə edə bilmirlər. Abşeron rayon Xırdalan şəhəri Bəşir Səfəroğlu küçəsinin yolu bərbad hala salınıb. Buna səbəb isə Azərsu Açıq Səhmdar Cəmiyyətinin yolda qazıntı işlərinə başlayıb, sonradan isə yarımçıq qoyması olub. Abşeron rayonu Xırdalan şəhər sakinləri bir müddət əvvəl Azərsu Açıq Səhmdar Cəmiyyət tərəfindən yolda qazıntı işlərinin həyata keçirildiyini, iş yarımçıq dayandırıldığından isə yolun keçilməz vəziyyətə düşdüyünü bildirdilər. Ümumiyyətlə sakinlər bildirir ki, bu yolda qışda palçıqdan, yayda toz torpaqdan keçmək mümkün deyil. Mövcud vəziyyətlə bağlı Xırdalan şəhər icra nümayəndəsi Rafiq Yusubov isə bildirib ki, şəhər ərazisində yolların abadlaşdırılması istiqamətində Azərbaycan Avtomobil Yolları Dövlət Agentliyi tərəfindən işlər görülür. Bəşir Səfəroğlu küçəsində yolların bərbad vəziyyətə salınmasından da xəbərləri var. Azərsu Açıq Səhmdar Cəmiyyətinin layihə icraçısı İsmail Abbasov isə ərazidəki işlərin karantinə görə dayandırıldığını bildirib. İsmail Abbasov sakinlərin haqlı narazılığına səbəb olan problemin isə karantin rejimi bitdikdən sonra öz həllini tapacağını qeyd edib. Bakı, Sumqayıt, Gəncə, Lənkəran, Yevlax, Masallı, Cəlilabad şəhərlərinin və Abşeron rayonunun ərazisində 2020-ci il 21 iyun tarixindən 5 iyul tarixinə də keçirilməsi nəzərdə tutulan imtahanlar ləğv olundu. Başnazir Əli Əsədovun imzaladığı qərara əsasən sərt karantin günlərində onlayn imtahan, müsabiqə və müsahibələr istisna olmaqla təhsil müəssisələrinin fəaliyyəti dayandırılacaq. Qərara əsasən sərt karantin günlərində Bakı, Sumqayıt, Gəncə, Lənkəran, Yevlax, Masallı, Cəlilabad şəhərləri və Abşeron rayonunun ərazisində imtahanlar keçirilməyəcək.
Amerika Birleşmiş Ştatlarının hərbi arxivlərindən qədim Azərbaycan şəhəri İrəvanın görüntüləri yayıldı. Sözü gedən kadrlar 1919-cu ildə Amerika Birleşmiş Ştatlarının hərbi missiyası Türkiyə və Ermənistanda olarkən çəkilib. Görüntülərdə İrəvan istehkamları əksini tapıb. Bu qala 4 iyul 1679-cu ildə baş verən dağıdıcı zəlzələdən sonra İrəvan xan tərəfindən inşa edilib. Axırıncı dəfə həmin istehkamlar Hüseynqulu xan tərəfindən 1808-1828-ci illərdə Rusiyanın işğal ərəfəsində ucaldılmışdı. Qeyd edək ki, erməni hakimiyyətinin cəhdləri ilə sözü gedən istehkamlar tamamilə dağıdılıb. Ermənistanın sabiq prezidenti Robert Köçəryan azadlığa buraxıldı. Ermənistanın sabiq prezidenti Robert Köçəryanın vəkillərindən biri olan Aram Orbelyan bildirib ki, iyulun 19-unda girov ödənildi və Köçəryan sərbəst buraxıldı. Qeyd edək ki, Ermənistan Apellyasiya Məhkəməsi Robert Köçəryanın 2 milyard dram müqabilində azadlığa buraxılması barədə qərar qəbul edib. Xatırladaq ki, 2018-ci il iyulun 26-sında Ermənistan İstintaq Xidməti 2008-ci il martın 1-də keçirilmiş aksiyanın dağıdılması ilə əlaqədar başladılmış cinayət işi çərçivəsində Robert Köçəryana qarşı konstitusiya quruluşunun pozulmasına dair ittiham irəli sürüb. Bir gün sonra keçmiş prezident həbs olunub. Bu ilin mayında Robert Köçəryan Dağlıq Qarabağdakı qondarma rejiminin nümayəndələrinin zaminliyi ilə azadlığa buraxılıb. Bundan sonra isə Ermənistanın Apellyasiya Məhkəməsi keçmiş prezident Robert Köçəryanın həbsi ilə bağlı qərar qəbul edib. Qeyd edək ki, Robert Köçəryan həmçinin böyük məbləğdə rüşvət almaqda da ittiham edilir. Sağ olun, daim yenilənən kanalımızı izləməyi unutmayın.